بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أزيز المسلمون ينا سلسلة درس درمز دوام دير إذا تبمك لابد أولان أما لرين يدينجسي دوام الله توبه ondan bağışlanma diləməkdir. Allah'a tövbə etməyin və ondan bağışlanma diləməyin fəzilətinə dair Quran və sünnədə olduqca çox ayələr və hədislər var. Allah'a tövbə etmək və ondan bağışlanma diləmək qiyamət günü insanın nizat tapmasına səbəb olan aməllərdəndir. Bu xüsusda möhtərəm səhabə Əli ibnə Əbi Təlib radiyallahu anhu belə demişdir: Mən təəccüb edirəm o kimsəyə ki, əlində nizad tapmağa imkan olduğu halda həlak olar. Ondan nədir o imkan deyə soruşdular. O dedi: Allahdan bağışlanma diləmək. Üqbay ibn Amr radiyallahu anhu peyğəmbər sallallahu əleyhi və səlləm ilə nizad tap məxsusunda soruşduqda peyğəmbər sallallahu əleyhi və səlləm ona belə buyurmuşdu: Dilini qoru. Evində Allah'a itaatlə məşğul ol və etdiyin xətaya görə ağla. Hədisdə etdiyin xətaya görə ağla deyildikdə Allah'a tövbə etməyə və ondan bağışlanma diləməyə işarə edilir. Xəta deyildikdə də insan etdiyi xətaların və günahların hamısı qəsd edilir. Belə ki bu kəlmə tək halda ifadə edilsə də ümumi mənanı qəsd edir. Burada insana tövsiyə edilir ki, Allah'a tövbə etdikdə və ondan bağışlanma dilədikdə günahlarının və xətalarının hamısını gizlində və açıqda olanları, həm elə həm keçmişdə, həm də hazırki zamanda olanları yadına salsın. Bu günahlara görə Allah'a tövbə etsin və ondan bağışlanma diləsin ki, nicaat tapsın və böyük uğur qazansın. Odur ki, peyğəmbər sallallahu əleyhi və səlləm dua edib deyərdi Allahum mağfir li zambi kullahu diqqahu ve jilleh ve evvelahu ve ahireh ve alaniyatehu ve sirreh Allahum gunahlarimin hamisini kisini ve boyunu evvelincisini ve axirincisini ashgarini ve gizlisini mna bagışla Bu hadisi Müslim ve Sahih'inde rivayet edib Əgər insan günahlarının hamısından çəkinib O günahlara görə peşman olsa, bir daha o günahları etməyəcəyinə niyyət etsə və o günahlara görə Allahdan çoxlu bağışlanma diləsə, Allah ona dünyada və axirətdə nicat bəxş edər. Bu xüsusdə uca Allah belə buyurur: "Sən onların arasında olduğu müddətçə Allah onlara əzab verməyəcək. Bağışlanmalarını dilədikləri zamanda Allah onlara əzab verən deyil." Əl-Ənfal surəsi 33-cü ayə. Onların Allah'a tövbə etməsi və ondan bağışlanma diləməsi nicat tapmaları və əzabdan xilas olmaları üçün səbəb olmuşdur. Hədislərin yerində peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Əmel dəftərinə çoxlu istighfar yazılmış kimsənin xoş halına istighfar yəni Allahdan bağışlanma diləmə ki aməs günü adam əmal dəftərini açıp içində onlara görəndə niza tapacaq. Odur ki Peyğəmbər sallallahu əleyhi və səlləm gecə gündüz çoxlu çoxlu Allah'a tövbə edər və ondan bağışlanma diləyərdi. Rivayet edilir ki Əbu Hüreirə radiyallahu anhu demişdir. Mən Rasullah sallallahu əleyhi və səlləmin belə dediyini eşitmişəm. Mən hər gün 70 dəfədən çox Allah'tan bağışlanma dileyir ve ona tövbe edirəm. Bu hadisi İbn Mace eserinde rivayet etmiş ve Albani onun sahih olduğunu demiştir. Hemsinin İbn Ömer radıyallahu anhu demiştir. Biz Peygamber sallallahu aleyhi ve sellemle bir mecliste olanda onun yüz defa Rabbighfirli ve tub'a aliye entet tawwabur rahim Erab məni bağışla və tövbəmi qəbul et. Həqiqətən sən tövbələri qəbul edənsən, rəhimlisən dediyini sayardık. Əziz Müslümurlar, bilirsiniz. Allahın peyğəmbəri məsum Məhəmməd sallallahu əleyhi və səlləm gün ərzində Allahdan bağışlanma diləyərdi və ona tövbə edərdi. Odur ki, biz də həmsinin Onun yolunu tutan möminlər hər gün Allahdan bağışlanma diləməli, ona tövbə etməli ki, Allah bizim günahlarımızı bağışlasın, tövbəmizi qəbul etsin və bunun sayəsində bizə rəhmet etsin, öz mərhəməti və lütfu sayəsində bizi cənnətə daxil etsin. Subhanak Allahumma wa bihamdik, eşhedü an la ilaha illa entə, astəğfiruka və töbu ilayk.